Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərlə 504 Absolutely Essential Words kitabından səhifə 27-dən səhifə 31-də daxil olmaqla yeni sözlərə nəzər salacaq, lüğət bazamızı zənginləşdirmək və tərcümə qabiliyyətimizi inkişaf etdirməkdən ötürü sözlərin işləndiyi cümlələrə nəzər salacaq və eləcə də mətnləri tərcümə edəcək. Beləliklə, səhifənin yuxarı hissəsində with words we govern men sözlərlə biz insanları idarə edirik yazılıb. Vicinity, qonşuluq, yəni yaxınlıq, qonşuluq, century, əsr, rage, qəzəb, document, sənəd, conclude, yekunlaşmaq, sona çatmaq, nəticəyə gəlmək, undeniable, danılmaz, resist, müqavimət göstərmək, lack, çatışmazlıq, ignore, məhəl qoymamaq, etinasızlıq etmək, challenge, meydan oxumaq, həm çətinlik törətmək mənası da var. Miniature, kiçik, miniatür və source mənbə sözlərinə nəzər salacaq. Vicinity, living in the vicinity of New York, Jeremy was near many museums. New York'un yaxınlığında yaşamaqla, New York əhatəsində yaşamaqla Jeremy bir çox muzeylərə yaxın idi. The torrent of rain fell only in our vicinity. Leysan yağışı yalnız bizim ətrafımızda, bizim qonşuluğumuzda yağdı. We approached the Baltimore vicinity by car. Biz Baltimore yaxınlığına maşınla çatdıq, yaxınlaşdıq. Century, əsr. George Washington lived in the 18th century. George Washington 18-ci əsrdə yaşamışdır. The United States is more than 2 centuries old. Amerika Birləşmiş Ştatlarının 2 əsrdən çox yaşı var. Many prominent men have been born in this century. Çoxlu görkəmli, məşhur insanlar bu əsrdə doğulublar. Rage, qəzəb. John's bad manners sent her mother into a rage. John'un pis davranışı anasını qəzəbə gətirdi. In a fit of rage, Francine broke the valuable glass. Bir qəzəb tutmasında Francis qiymətli stəkanı qırdı. The mayor felt a sense of rage about the exaggerations in the press. Mer mətbuatdakı şişirtmələrdən qəzəb hissi keçirtdi. Document, sənəd. Newly discovered documents showed that the prisoner was obviously innocent. Yeni aşkar edilmiş sənədlər göstərirdi ki, məhbus tamamilə günahsızdır. The documents of ancient Rome have survived many centuries. Qədim Roma sənədləri çox əsrlərdən keçmişdir, yəni sağ qalmışdır. We were reluctant to destroy important documents. Biz vacib sənədləri məhv etməyə könülsüz olduq, reluctant, könülsüz olduq, istəmədik. Conclude, end, finish, decide. Yəni sona çatdırmaq, yekunlaşdırmaq, nəticəyə gəlmək. Most people are happy when they conclude their work for the day. Əksər insanlar bir günlük işlərini tamamlayanda sevinirlər. The gloomy day concluded with a thunderstorm. Tutqun gün tufan olmasıyla nəticələndi. Work on the building could not be concluded until the contract was signed. Binadakı işlər müqavilə imzalanana qədər yekunlaşmadı. Undeniable, rədd edilməz, inkar edilməz. The jury concluded that the teenagers were undeniably guilty. Deməli, məhkəmə iclasçıları belə qərara gəldilər ki, yeniyetmələr danılmaz şəkildə günahkar idilər. It is undeniable that most professionals can beat any amateur. Bu danılmaz bir faktdır ki, əksər peşəkarlar həvəskar işçiləri məğlub edə bilərlər, üstələyə bilərlər. That Leon resented Rita's good marks in school was undeniable. Rita'nın məktəbdə qiymətləri, yaxşı qiymətləri danılmaz idi və Leon da bu faktı bəyənmirdi. Buna nifrət edirdi. Resist, müqavimət göstərmək. Toti could not resist eating the chocolate sundae. Toti şokoladlı dondurmanı yeməyə müqavimət göstərə bilmədi. Tight security measures resisted Jimmy's entrance into the bank. Möhkəm təhlükəsizlik tədbirləri Jimmy'nin banka daxil olmasına müqavimət göstərdi, mane oldu. Harold resisted the opportunity to poke fun at the weird man. Harold qəribə adamla
adama lağ etmək imkanından, ona gülmək imkanına müqavimət göstərdi. Lack olmama, kifayət qədər olmama, çatışmazlıq. Your daily diet should not lack fruits and vegetables. Sənin gündəlik pəhrizin meyvə və tərəvəzlərdən, yəni meyvə-tərəvəz çatışmazlığı olmamalıdır gündəlik pəhrizində. His problem was that he lacked a variety of talents. Onun problemi o idi ki, o müxtəlif şəkildə olan fərqli istedadlardan məhrum idi. Yəni onda bu çatışmırdı. As an amateur dancer, Vincent knew that he lacked the professional touch. Bir həvəskar rəqqas kimi Vincent bilirdi ki, onun peşəkarlığı çatışmır. Ignore, yəni etinasızlıq etmək, məhəl qoymamaq. Little Alice realized that if she did behave, her parents would ignore her. Balaca Alice başa düşdü ki, əgər o yaxşı davranmasa, valideynləri ona məhəl qoymayacaqlar. The student could not answer the question because he ignored the obvious facts. Şagird, tələbə suala cavab verə bilmədi, çünki o aydın faktlara məhəl qoymadı, diqqət yetirmədi. Older brothers and sisters often feel ignored when their parents only spend time with a new baby. Deməli, valideynlər yalnız deməli təzə doğulan uşağa vaxt sərf etdikdə onların daha yaşlı qardaş və bacıları özlərini yəni ignored, məhəl qoyulmayan, etinasızlıqla yanaşılan kimi hiss edirlər. Challenge, meydan oxumaq, çətinlik törətmək. Aaron Burr challenged Alexander Hamilton to a duel. Aaron Burr Alexander Hamiltonu duelə səslədi. No one bothered to challenge the prominent lawyer. Heç kəs görkəmli, məşhur hüquqşünasa meydan oxumağa narahat değildi. Trying to become a doctor was quite a challenge, Dick discovered. Dick aşkar elədi ki, həkim olmağa çalışmaq özü tamamilə bir çətinlikdən ibarətdir. Miniature. The young boy wanted a miniature sports car for his birthday. Gənc oğlan öz ad günü üçün kiçik miniatür idman maşını istəyirdi. Instead of buying a massive dog, Teddy got a miniature poodle. Böyük it almaq əvəzinə Teddy kiçik bir ov iti aldı. We were seeking a miniature model of the bulky chess set. Biz iri həcmli şahmat dəstinin deməli şahmat dəstinin miniatür modelini, kiçik modelini axtarırdıq. Source, mənbə. The college student knew that he needed more than a basic textbook as a source for his report. Kollec tələbəsi bilirdi ki, onun hesabatına deməli başlıca dərslikdən daha çox şeylərə ehtiyacı var. The source of Buddy's trouble was boredom. Buddy'nin probleminin mənbəyi bezmətəngə gəlmək idi. Professor Smith's speech was a valid source of information on chemistry. Professor Smith'in nitqi kimyadan deməli doğru bir məlumat mənbəyi idi. More about the guitar. Gitar haqqında daha çox. The guitar is one of the oldest instruments known to man. Gitara insana məlum olan ən qədim musiqi alətlərindəndir. It probably originated in the vicinity of China. O yəqin ki, Çin yaxınlığında, yəni mənbəyini Çin yaxınlığından götürüb. There were guitars in ancient Egypt and Greece as well, but the written history of the guitar starts in Spain in the 13th century. Deməli, gitaralar qədim Misirdə və Yunanıstanda da var idi, amma gitara barədə yazılı tarix 13-cü əsrdə İspaniyadan başlanır. By 1500, the guitar was popular in Italy, France and Spain. 1500-cü ilə qədər gitara İtaliyada, Fransada və İspaniyada məşhur idi. A French document of that time concludes that many people were playing the guitar. Və həmin zamana aid olan fransız sənədi belə bir nəticəyə gəlir ki, insanlar o dövrdə gitara çalırdılar. Stradivarius, the undeniable king of violin makers, could not resist creating a variety of guitars. Stradivari, deməli, skripka düzəldənlərin danılmaz kralı Stradivari, hətta o da müqavimət göstərə bilməmişdi, müxtəlif gitaralar yaratmağa müqavimət göstərə bilməmişdi. Also, there was no lack of music written for the instrument. Həmçinin
Bu alət üçün musiqi əsərlərinin çatışmazlığı da yox idi. Haydn, Schubert and others wrote guitar music. Haydn, Schubert və digərləri gitara musiqisi yazırdılar. When the great Beethoven was asked to compose music for the guitar, he went into a rage and refused. But eventually, even Beethoven could not ignore the challenge. Nə zaman ki, böyük Beethovendən xahiş elədilər ki, gitara üçün musiqi bəstələsin, o qəzəbləndi və bunu rədd etdi. Lakin nəhayət hətta Beethoven də deməli bu çağırışa məhəl qoymaya bilmədi. Yəni çağırışa etinasız yanaşa bilmədi. Legends tell us he finally called the guitar a miniature orchestra və əfsanələrdə deyilir ki, o hətta gitaranı miniatür bir orkestr, kiçik bir orkestr adlandırdı. Indeed, the guitar does sound like a little orchestra. Əslində gitara həqiqətən də kiçik bir orkestr kimi səslənir. Perhaps that is why in rural areas around the world the guitar has been a source of music for millions to enjoy. Yəqin ki, buna görə də kənd ərazilərində bütün dünyada gitara milyonlarla insanın zövq alması üçün bir musiqi mənbəyinə çevrilib. Və növbəti yeni sözlərimiz excel, fərqlənmək, feminine, qadın, qadın cinsinə aid, mount, qalxmaq, yüksəlmək, at minmək, compete, yarışmaq, dread, qorxmaq, masculine, kişi, kişi cinsinə aid, menace, təhlükə, tendency, tendensiya, axın, cərəyan, underestimate, aşağı dərəcədə qiymətləndirmək, kifayət qədər qiymətləndirməmək, victorious, qalib, numerous, çoxsaylı, flexible, çevik, elastik. Because he was so small, Larry could not excel in sports. Kiçik olduğuna görə Larry idman sahəsində fərqlənə bilməmişdi. At least Hannah had the security of knowing that she excelled in swimming. Ən azından Hannah üzgüçülük sahəsində fərqləndiyi deməli had the security of knowing that, yəni o bunu bilirdi ki, üzgüçülük sahəsində fərqlənir və bu onda arxayınlıq, təhlükəsizlik hissi yaradırdı. Clarence Darrow wanted to become a prominent lawyer, but he felt that he must first excel in the study of history. Clarence Darrow istəyirdi görkəmli hüquqşünas olsun, lakin o hiss edirdi ki, əvvəlcə o tarix elmi sahəsində fərqlənməlidir. Feminine. When my sister wants to look feminine, she changes from dungarees into a dress. Nə zaman ki, mənim bacım qadın kimi görünmək istəyir, o cins şalvarlarını donla əvəzləyir. Aunt Sarah can always be counted on to give the feminine viewpoint. Sara xalaya həmişə yəni etibar etmək olar ki, o öz qadına aid nöqteyi nəzərini versin, ifadə etsin. My brother is ashamed to cry at a sad movie because the people might think he is behaving in a feminine manner. Mənim qardaşım kədərli deməli movie, kədərli filmlərdə ağlamaqdan utanır. Çünki insanlar düşünə bilər ki, o qadın davranışı nümayiş etdirir. Mount, get up on, qalxmaq, minmək. Congressman Jones mounted the platform to make his speech. Congressman Jones platformaya qalxdı ki, nitqini söyləsin. The watchman mounted the tower to see if there were any people in the vicinity. Gözətçi qülləyə qalxdı ki, görsün yaxınlıqda bir adam varmı. My sister couldn't mount the horse, so they gave her a pony instead. Mənim bacım ata minə bilmədi, beləliklə ona əvəzində bir pony verdilər. Compete, yarışmaq. The former champion was challenged to compete for the tennis title. Keçmiş çempion tenis titulu uğrunda yarışmağa çağırıldı, dəvət edildi. The runner was reluctant to compete in front of his parents for the first time. Qaçıcı birinci dəfə öz valideynləri qarşısında yarışmaya daxil olmağa könülsüz idi. When the amateur became a pro, he had to compete against better men. Nə zaman ki, həvəskar peşəkar olur, o daha yaxşı, bacarıqlı insanlara qarşı yarışmalı olur. Pro, professional, amateur, peşəkar, həvəskar. Dread.
The poor student dreaded going to school each morning. Yazıq tələbə hər səhər məktəbə getməkdən qorxurdu. He had a dread feeling about the challenge he was about to face. Onun deməli üzləşməli olacağı çətinlikdən bir qorxu hissi var idi. I dread going into that deserted house. Mən o tərk edilmiş evə daxil olmaqdan qorxuram. The boy became more masculine as he got older. Yaşlandıqca oğlan daha kişi xarakteri, kişi sayaq olurdu. It is undeniable that his beard makes him look masculine. Bu danılmazdı ki, onun saqqalı onu kişi kimi göstərir. The girls liked Jerry because of his masculine ways. Qızlar Jerry-ni xoşlayırdılar onun deməli kişi tərzləri, kişiyə məxsus tərzlərinə görə onu xoşlayırdılar. Menace, threat, təhlükə. Irv's lack of respect made him a menace to his parents. Irvdə hörmət hissinin olmaması onu valideynlərinə qarşı bir təhlükəyə çevirmişdi. The torrents of rain were a menace to the farmer's crops. Leysan yağışları fermerin məhsuluna bir təhlükə idi. Sergeant Foy's raw language was an obvious menace to the reputation of the entire police department. Serjant Foy'un çobud dili bütövlükdə polis şöbəsinin reputasiyasına, nüfuzuna bir aydın bir qorxu idi. Tendency, cərəyan, tendensiya, axın. My algebra teacher has a tendency to forget the students' names. Mənim cəbr müəllimimdə bir tendensiya var ki, o şagirdlərin adını unudur. His tendency was to work hard in the morning and then to take it easy in the afternoon. Onun tendensiyası, yəni onun istiqaməti səhərlər gərgin işləmək, günortalar isə dincəlmək idi. The tendency in all human beings is to try to survive. Bütün insanlarda olan tendensiya, axın, əsas istiqamət sağ qalmağa çalışmaqdır. Underestimate, kifayət qədər qiymətləndirməmək. I admit that I underestimated the power in the bulky fighter's frame. Mən etiraf edirəm ki, mən böyük, iri bədənli döyüşçünün frame, yəni vücudunda, skeletində olan gücü kifayət qədər dəyərləndirməmişəm. Undoubtedly, the boss underestimated his employees' ability to work hard. Şübhəsiz ki, müdir işçinin gərgin işləmə bacarığını kifayət qədər qiymətləndirməmişdi. The value of our house was underestimated by at least $2,000. Bizim evimizin dəyəri ən azından $2,000 miqdarında daha aşağı dəyərləndirilmişdi. Victorious, qalib. Playing in New Jersey, the Jets were victorious 2 years in a row. New Jersey'də oynayaraq Jetlər, yəqin komandanın adıdır, 2 il müddətinə qalib olmuşdular. Terry faced the challenge with the bad attitude that he could not be victorious. The challenge with the bad attitude that he could not be victorious. Terry bir çətinliklə üzləşmişdi. Pis münasibəti var idi onun ki, o qalib ola bilməzdi. Yəni bu çətinliklə üzləşmişdi ki, onda pis bir münasibət var idi ki, o qalib ola bilməz. Our girls volleyball squad was victorious over a taller team. Bizim qızlarımızın voleybol dəstəsi, komandası daha ucaboy komandaya nisbətən onların üzərində qalib oldu. Numerous çoxsaylı. Critics review numerous movies every week. Tənqidçilər hər həftə çoxsaylı filmləri nəzərdən keçirirlər. Dr. Fisher had resisted accepting money from the poor woman on numerous house calls. Dr. Fisher deməli bir neçə çoxsaylı evə çağırışlar zamanı kasıb qadından pul qəbul etmək, pul almaq ideyasına müqavimət göstərmişdi. The debater used numerous documents to back up his statements. Debat aparan, yəni debatda iştirak edən müxtəlif sənədlərdən istifadə etmişdi ki, öz fikirlərini back up, dəstəkləyə bilsin. Flexible çevik. The toy was flexible and the baby could bend it easily. Oyuncaq
ancaq elastik idi və körpə də onu asanlıqla əyə bilirdi. Remaining flexible, Nick listened to arguments from both sides. Çevik qalaraq Nick hər iki tərəfdən olan arqumentlərə, dəlillərə qulaq asdı. A mouse's flexible body allows it to squeeze through narrow openings. Siçanın çevik bədəni, elastik bədəni ona dar keçidlərdən keçməyə, sıxılaraq keçməyə icazə verir və bet on the blonde, bet mərc gəlmək, the blonde isə sarışın deməkdir. Can women excel as jockeys in big time horse racing? Qadınlar at yarışlarında bir jokey kimi, yəni at yarışçısı kimi fərqlənə bilərlərmi? Years ago the feminine touch was kept out of racing, but now at tracks all over the country, women mount horses and compete with men, many of whom dread the whole idea. İllər əvvəl qadınlar at yarışmalarından uzaq saxlanılırdılar, amma indi hal-hazırda deməli zolaqları bütün dünyada yarış zolaqlarında qadınlar ata minirlər və kişilərlə bərabər yarışırlar və çox kişilər bu ideyadan qorxurlar. Their masculine image they feel may be threatened. Onlar hiss edirlər ki, onların kişi imicləri təhlükə altına düşür. Also some offer the weak argument that females are a menace on the track. Və həmçinin bəziləri zəif bir arqument irəli sürürlər ki, qadınlar deməli yarış yolunda bir təhlükədirlər. But as we all know, we should resist the tendency to underestimate the power of women. Amma hamımızın bildiyi kimi biz gərək qadınların gücünü zəif qiymətləndirmə tendensiyasına gərək müqavimət edək. A few female jockeys have been victorious in numerous races and this is probably what has put the male jockeys in a rage. Bir neçə qadın deməli yarışın iştirakçıları qalib gəliblər çoxsaylı yarışlarda və bu da yəqin ki, deməli kişi yarışçıları qəzəbə gətirən faktdır. It would be wise if the men were more flexible in their attitudes toward women athletes. Və daha ağıllı olardı ki, kişilər öz qadın atletlərə qarşı münasibətlərində daha çevik, daha elastik, flexible olsunlar. Beləliklə, bet mərc gəlmək, blonde, sarışın deməkdir, excel fərqlənmək, horse racing, at yarışması, feminine, qadın cinsinə aid, masculine, kişi cinsinə aid sözüdür, mount horses, ata minmək, compete yarışmaq, dread the whole idea, bütün bu ideyadan qorxmaq, masculine image, kişi image, maybe threaten, təhlükə altına almaq, weak argument, offer a weak argument, zəif bir argument təklif etmək, menace on the track, yəni yarış yolunda bir təhlükə, resist the tendency, tendensiyaya qarşı müqavimət göstərmək, underestimate the power of women, qadınların gücünü zəif qiymətləndirmək, victorious, qalib, numerous races, çoxsaylı yarışlar, probably yəqin ki, male jockeys, kişi at yarışı iştirakçıları, rage, qəzəb, wise, müdrik deməkdir, flexible, çevik və elastik deməkdir, attitude, münasibətdir, women athletes, qadın atletlərdir. Beləliklə, səhifə 27-dən 31-də daxil olmaqla yeni sözlərə baxdıq və onların qarşısındakı cümlələri tərcümə etdik və həmçinin mətnləri nəzər saldıq. Ümid edirəm ki, informasiya sizin üçün lazımlı oldu. Diqqət etdiyinizə görə sizə təşəkkür edirəm. Abunə olmağı və like atmağı unutmayın. Çox sağ olun.